Marneulin İcra Hakimiyyəti binasının konferans zalında görüş keçirildi. Uşaq, Ailə və Cəmiyyət İttifaqı fiziki məhdudiyyətləri olan körpələr üçün Qızılacılda açılmış gün mərkəzinin təqdimatını keçirdi. Təqdimatda yerli hakimiyyət Gürcüstanın Təhsil Nazirliyi, Səhiyyə Nazirliyi və Sosial Yardım Agentliyinin nümayəndələri, valideynlər və mövzu ilə maraqlanan şəxslər yer alırdılar. Bizimlə söhbət zamanı Uşaq, Ailə, Cəmiyyət İttifaqının rəhbəri Maya Bibileşvili Marneulidə fiziki məhdudiyyətləri olan körpələrin sayının çox olduğunu və bu istiqamətdə bələdiyyədə belə uşaqlar üçün şəraitin yaradılmasının vacib olduğunu bildirdi. Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyinin dəstəyi ilə bizim təşkilat Marneulidə, daha dəqiq desək Qızılacılı kəndində fiziki məhdudiyyətləri olan uşaqlar üçün, əsasən də eşitmə və görmə sarıdan çətini çəkən uşaqlar üçün gün mərkəzi açdı. Xatırladım ki, belə problemləri olan uşaqlar dəstəsi heç də az deyil. Belə uşaqların problemlərini tez vaxtında aşkara çıxarmaq və həllinə çalışmaq lazımdır ki, gələcəkdə də həyatda öz yerlərini tapmaları, təhsil almaları və işlə təmin olmaları çətin olmasın. Biz istərdik ki, bu məsələ ilə müxtəlif orqanlar maraqlanırlar. Marneulinin yerli özünə idarəsi məsələ ilə maraqlandı və bizə dəstək olurlar. Bugün təşkil olunan təqdimat da məhz layihə çərçivəsində görülən işlər barədədir. Biz indiyə dək gördüyümüz işlər və gələcək planlarımızdan bəhs elədik. Görüşdə Təhsil Nazirliyinin, Səhiyyə Nazirliyinin, Sosial Agentliyin əməkdaşları, valideynlər və məsələ ilə maraqlanan şəxslər yer alırdılar. Şadam ki, cəmiyyətin böyük hissəsi bu məsələ ilə maraqlandı. Məqsədimiz bu istiqamətdə belə körpələrə təklif olunan servislərin sayının artırılmasına nail olmaqdır. Belə uşaqların cəmiyyətə inteqrasiyası çox vacibdir. Bizdə olan məlumata görə Marneulidə bu cür problemləri olan körpələrə çox az imkanlar, şərait yaradılıb. Həm fərqli mədəniyyət, həm də dil maneəsi bu uşaqların cəmiyyətə qaynayıb qarışmasına mane olur. Uşaqlara dövlət dili öyrədilməlidir. Onlarla müntəzəm olaraq işlənilməlidir. Gələcəkdə biz yalnız bu eşitmə və görmə sarıdan çətinlik çəkən uşaqlar deyil, həm də digər problemləri olan körpələrlə də maraqlanacağıq, onlara yardım edəcəyik, şərait yaradacağıq. İlk işimiz statistikanı öyrənmək, bu uşaqları qeydiyyata almaq idi. Məlum oldu ki, Marneulidə yardıma ehtiyacı olan fiziki məhdudiyyətli uşaqlar az deyil. Onlar təhsil almaq, cəmiyyətə inteqrasiya olmaq istəyərlər. Biz də məhz bunun üçün tədbirlər planlaşdırırıq. Sağ dirək bizim hüququmuzdur adlı komitə dinləməsi keçirilib. Sağ dirək bizim hüququmuzdur. Başqa təklifləri qəbul etməyək. Parlamentdə yol nəqliyyat vasitələrinin hərəkəti barədə qanunda aparılan dəyişikliklərin müzakirəsi aparılıb. Parlament qarşısına toplanan aksiya iştirakçıları qanunda edilən dəyişikliklər barədə özlərinin etirazını bildiriblər. Azad Demokratlar Partiyasının nümayəndələri deyirlər ki, aparılan dəyişikliklərin bir hissəsi onlar üçün qəbul ediləndi. Vahid Milli Hərəkət Partiyasının üzvlərinin fikrincə isə bu qanun dəyişikliyi qəbul olunmazdı. Xatırladaq ki, qanun layihəsinə daxil olan yol nəqliyyat vasitələrinə aid olan və digər məsələlərə aid olan qanun dəyişiklikləri yeni maddələr, Belə ki, dövlətdə 9 ildən çox istifadə olunan avtomobillər sonradan atılası olacaq. Kimin 16-cı ildə Avropa İttifaqı tərəfindən jurnalistika üzrə priziyorların adı artıq məlumdur. 5 kateqoriya üzrə İlk öncə 3 nominant seçildi, 1 nəfər isə qalib seçildi. Yazılı və onlayn şəkildə ən kritik məqalə yazanlar arasında Zurab Bardiyaşvili qalib oldu. Onun liberal jurnalında yazdığı Kasıbların Evladları məqaləsi qalib oldu. Birinci kanalın jurnalistinin Qızıla Qurban Gedən Şəhər adlı reportajı da qalib sayıldı. Onlayn və tele proqramlar silsiləsində Anano Bukiyanın jurnalistin gündəliyi proqramı qalib oldu. Çayxana təşkilatı isə ən məşhur onlayn jurnal hesab olundu. 2015-ci ildə bu nominasiyalar üzrə qalib olan şəxslər gələn il bu müsabiqədə iştirak edə bilməyəcəklər.